Dostlar, hal-hazırda Çindəyəm. Çində müşahidə etdiyim əsas şeylərdən biri oldu ki, Çinlilər həqiqətən dəhşətli dərəcədə disiplinlidirlər. Yəni bu insanlar həqiqətən çox disiplinlidir. Belə deyim, səhər saat 8-dən burada həyat tərzi başlayır. Saat 9-da amma onda bir Çində çox az Çinli görərsiniz. Yəni hər kəs çəkilir evlərinə, sabah üçün planlarını hazırlayırlar. Çinlilərin ən çox inkişaf elədiyi əsas xüsusiyyətlərin biri odur ki, Çinlilər heç vaxt, yəni mən düşüncəsi onlarda yoxdur. Yəni tək inkişaf etməyi sevmirlər. Hər biri komanda şəklində uğur qazanırlar və ona görə də bu uzun müddətli olur və çox böyümüş bir sistem halına gəlir. Əsas hədəfləri biznesdə çox kiçik qazancla uzun müddətli, yəni böyük dövriyyə etməyi sevirlər. Ona görə də çox böyük sistem qurmuş olurlar. Və bunların ən güclü bazarda əsas xüsusiyyətlərin biri odur ki, Çinlilər çox gözəl kopyalamağı sevirlər. Və fikir oğurluğunda bu insanlar professionallar. Fikir oğurluğu deyən nəyə nəzərdə tuturam? Yəni, məsəl üçün, Amerikada və dünyanın hər hansı bir ölkəsində, hər hansı bir markanın orijinal versiyası çıxdıqda, tez bir zamanda onu kopyalayıb, özünküləşdirib və onu ucuz versiyada olan məhsulları bazara çıxarırlar və bu sayədə daha çox məhsul satmış olurlar. Və belə deyərdim, dünyanın belə deyəlim, 90-95% ticarəti bunların əlində olduğu üçün dünyanın hər yerindən bura beyinlər axışır. Və bu beyinlərdə onlara daha çox fikir vermiş olurlar. Məsəl üçün, öz ölkələrinə hazırlaya bilmədikləri məhsulları Çinli onlar üçün hazırladığı üçün görürsünüz, yəni burada nəsə mənə təklif edir, dayanmırlar. Sevirlər də ticarəti, bəli. Yəni, insanlar öz ölkələrində hazırlaya bilmədikləri məhsulları Çinlilər onlar üçün çox rahat şəkildə hazırlayırlar. Hər hansı bir insanların fikrini başqa ölkənin nümayəndələrinə satmış olurlar. Ona görə də ticarətləri, sistemləri çox böyüyür. Və inkişafı da bundan daha çox irəli gəlir Çinlilərin.